Başlayaq. Bir dənə bogatı yubkalı kostyumdur ki, day müsibət də. Atır. Bax bu da original, вся прошвенная, dəhşət bir dənə kostyumdur, yubka pəncə ilə 42-dən 48-ə kimi. Eşq olsun Nuranə xanıma, dəyərli Nərgiz butika, Aynur xanımdan ogromlu salamlar. Əleyhissalam. Axşamınız xeyir. Xeyr. Quliyeva salam. Elay. A, Elaydır. Can, ey can. Aynur xanım necəsiniz? Nuruşun döygündən ürəyi. Bu hələ dünən sıra gün canlaşdı. Dedim, Məhəmməd dostum yoxdur. Görsən. Aynur xanım Allah sübhan eləsin. 300 manat. Bu gün Aynur xanımı izləyirdim canlıda. Möhtəşəm. Biz baxırdıq. O bizim o Nuruşun. Çox gözəl canlı idi. Asobu belə sevimlisidir də, bilirsən də. Balet sevirəm də o. Qiymətlərini qeyd edin zəhmət olmasa. Mən bax qurban olaram sənə. Nuruşu. Nə olar? Sesli qulaq as, başıma dönüm. Bu kostyum 42-dən 48-ə kimi vallah hələ birinci mal aldım təqdim elədim. Dedim də başıma dönüm. 42-dən 48-ə kimi 300 manat. Bax bu. Bu ikinci kostyum 42-dən 48 İllər əvvəl öncə ora paltar almağa gəlmişdim. Siz sayğı ilə mənə yaxınlaşdınız. Salam gözəl xanımlar, Sarı xanım salamlayır. Kim kimə yaxınlaşır? Deyir sayğı ilə yanaşdınız Ha, mənə. sayğıyla, Bəli. bütün sayğıyla bütün. Salam Nərgizin ulduzları bərəkətli olsun. Çox sağ olun Aygün xanım, Bax, minnətdarıq. bax, görək, görək, Salam Nərgizin Nərgiz butikin ulduzları. xanımlarına, Hə, salam. Hər Allah vaxtınız sübhan xeyir eləsin. olsun. Görsən bizim burada bir dənə qırğın şeyimiz var ki bu TikTok yerimiz. Axşamınız xeyir, ürəklər Allah. cefcaf salamlayır, axşamınız xeyir. 42-dən 48-ə kimi 2 də 100-lükə. Aa, Elay Aynur xanım mənə bilsən nə deyir? Nuruşun sertsası deyə. Buna bax. Aynur xanım, buna şedevr deyə bilərəm. Anyuka, şedevr deyə. Bəli, bəli, bəli. Super bir şey. Bu əcib aləmdir də. Vallah belə biz Bakılılara söz olmaz. Buna elə eyzən özüm satdım. Bu bir dəqiqə şey, ləbləbi qabı dügməsi. Qəşəng. Əla. Aa. Anyuka gel, Anyuka biraz operativ oldu ha. Baba, bu это что-то, bu rыбка, у кого, в общем, fit bir də figurası var ki, gəl görəsən. Gördün? Bu da bunun üstünün originalını pincərdə. Telefon. Hə, bu da originalını pidjak. Salam Proş. Nonika, Anyukam, salam. Siz ürəksiz, çox sağ olun, minnətdarıq. Это кто пишет, Anyuka? Yəqin Nuriyə xanım deyir bu. Nur, Ah. Nur yazılan Nuriyə Hə, xanım Nuriyə xanım olmalıdır. bizim əzimiz deyə. Müəllimə necə? 230 manat. 42-dən 48-ə kimi. Həci, Məhərrəm ayı deyə, muzika zad qoyma. Bax, İşləmədi, hə? Niyə? Yaxşı abi. Bax, bu da 42-dən 40, indi bax sizə elə bir tez-tez. 42-dən 48-ə kimi brючный kostyum. Cefcaf yazıb mən səni yerə göyə qısqanıram. Can, Cefcaf necəsin? Mən haranın daşını töküm başıma. Can, Cefcaf necəsiniz? Cefcaf Nuruşun. Çırpınan sertsasıdır da. Mən də belə ürəyim var. Hə, anne. Onun telefonundan. Telefondan Bizim da. telefonumuzdan da. Hala bu mənim telefonumdan. Çox sağ olun Bu arada abi. TikTok da bizə qoşuldu. TikTok bilsək məni hansı telefonda müşahidə Bəli, bəli, eləyir. Hə, müəllim. Vəbşi, Vallahi bu telefonda uca zaval yox deyə 42-dən 48-ə kimi 190 manata bir dənə baqatı kostyumdur. Brючный, она такая вся, вся такая simpatična. Bax görürsünüz nə şedevrlər göstərir. Bu da bilsən nədir? Bu bildiyin əcib aləmdir də. Vallahi Çox qəşəng bildiyin. qeyri-adi modelimiz. Həqiqətən qeyri-adi modeldir. Doğrudan da ya. bəli. Bu da arxa krestik. Boşu qırğın bir dənə kostyumdur. Ekranı brючный. bəyənək, paylaşaq, zəhmət olmasa. Yaxşı bir də Salam, axşamınız xeyir. Şəxsi vaxtı qollarının üstü də var. 42-dən Nə var? 48-ə kimi. Nə var? Qiyməti 200 manat. Bilirsiniz ki, Nə var, nə var? Qolunda nə var? Şəxsi vaxtı. Yatçı da dayda. Təqdimatımız Nərmanın filialı Təbriz küçəsi 85. Day bilsən nə idi? Filfilə. Bu dəhşət bir şeydir də. Bax bu da Ətəkli dəstlər göstərərsiz, Baş baş üstə qurban olum. göstərərik. Göstərəcəm. Bax bu da 120 120 manat İtalyanski xafisi. Neçə əl qatmısan özü? Neçə bu işıqlı həyatda yer tapa bilmirsən? Heç tapa bilmirəm. Yəni. İndi sizə bir də Roberto Cavalli'dən Takoy ulotный kostyum. Bir də mala bax. Baxaq. Sən lap görmüsən bunları. Bir də Anyuka, Aynur xanımdadır, bir də də Bəli. Nərgizdə, Nuruşda. O belə qaratsko stil filmaçkalar üçün, krutoy krutoy xanımlar üçün. Sən lan öç girmisən telefonun içinə. Hə. Mən yazılanlara baxıram. Ya bax, bax harada oxu da. 42-dən 48-ə kimi. Hə, 42-dən 48-ə kimi. Amma bir dənə kostyumdur ki, Öz telefonda işləmir. 225 manat, qol belə. Telefondan da. Qəşəng brючный kostyumdur. TikTok izləyicilərimiz ekranı bəyənək, paylaşaq, zəhmət olmasa 30 nəfər. Allah var olsun. Nə belə az söz. Ceyranı Çoxalacaq elə. da, indi TikTokda açmışıq. nə qədərdir? 245 nəfər. Allah var eləsin. TikTokla izləyicilərimiz ekranı paylaşın. Sonra nə deyirlər? Bəyənin, Bəyənin, paylaşın. zəhmət olmasa. Sonra nə deyirik? Bizim o sofaza Bura Nərmanov biri filialıdır neçə xanım. K olun. Bildin? İndi neysə. Ürəklər göndərirlər. Salam, salam, axşamınız xeyir Aleyküm olsun. Neçə K yox orada? Elə yenə Bilirsən sən də. açdığımıza Sən də görə bəlkə. Hə. hələ ki Bir də bizi ən KK eləyir. yaxşı olasınız. Siz necəsiz? KK biraz biz çıxdı. Baba da şükür Allaha. Baba da super bir dənə qəşəng kostyumdur 200 manatdır. Pidjak, biraz. Aa, evet, kostyum s возрастındadır. Bu biraz belə. Alıcınız bol olsun. Təşəkkür edirik. 200 Nurşa manat. ürəklər göndərirlər. Çox sağ olun. Salam, axşamınız xeyir. Tıklayın, bəyənin. Ürəyiniz necəsə onunla hərəkət eləyin. Buna bax. Ürəklə tıklayın. Vallah. Sən bilirsən ki, Ölçüləri bura qeyd edin. Gəlib bizlə öpüşüb görüşər. Nə xoş mənim halıma ki. Salam əleykum, xoş gəlmisiniz. Elə adamlar gəlir deyir ki, sizə baxıram. Hə, bu da 200 manata. Qaranı bir də göstərin zəhmət Başda bu da bir olmasa. elədir. Disko tançovda, hə? Bəli. Buna bax. Bu Elitnaya 5. Bunun 52 razmeri varmı? Yox, 42-dən 50-yə kimidir? 200 Mən manat. hərbiçi Ülker yorulmayasız, gözəl Aa, ürəkli aa, insanlar əzizmiş. can. Bizim Ülker Bildim, bildim xanım. o günkü xanım. Eşq olsun bizim Nurşa Sumqayıtdan salamlar. Aleyküm salam. Burada salamlayıram bütün sərhəd xidmətinin əməkdaşları, Bəli. dövlət qulluqçuları, Bəli, bəli, Allah bəli. sübar eləsin. Bu deyirdiniz ana 42-dən 48-ə kimi Pretiline-ın new kolleksiyadır. Bu qəşəng bir şey. İndi atda bir dənə topdan, mopdan zaddan giyinər mömə. Şalvar şiroki, takoy elegantlı. Bu yəni oradan hələ belə görsənə bilər ha. Amma gəl bir dənə bunu eyində təzə kolleksiyadır ya. Qaferini bildin? Baqatı bir şeydir. Xanımlar, canımız yaddaşda saxlanılacaq. Hansı geyimi bəyənsəz göndərin Bu da böyük WhatsApp-a. bədəndir. Sizə ətraflı məlumat verək. 46, 48, 50 ölçü. Bu da çox qəşəng. Bax mayçıqası, ədəbli mayçıqası. Üstünə bir dənə, Qiymətlərini qeyd edir. üstünə bir dənə proşlo takoy bagatı işləməsi. Bu da brükası, mokru şol, qəşəng bir şeydir. Bu tsvitokun istəsə çıxardın, istəməsə çıxardın. Qiyməti 195 manat. Ölçü aralığı var. 46, 48, 50 ölçü. 1905 051 741 0009 əlaqə nömrəmizə yazarsınız, məlumat veriləcək Getdi, sizə. hamısı Aynur xanım getdi. Yox, burdadılar. Ha, yazmır. Nuruş. Yox, yox. Nuruş. Bir də buna bax. Bu da bir sənədir. Rübqatda konkret. Yəqin ki, burdadılar, amma Instagramımız Bunun azaldı üçün nəsə. azaldı. Nə qədər? 19-a düşdük. 38 ölçülər inşaatçılar Bu da filialımızdadır, çox kiçik bacaqlı bədənlər. Koftadır, amma bu boy, evet, kostyum, amma bu boy buxunu istəyir. Hər insanın öz tipi var da. Balaca boy bu arvatski yox da, belə takoy. Rəngsini, qəşəng 150 manata kostyum. Sonra keçdik bax buna. 42-dən 48-ə kimi bilirsiniz də bu bizim nə məşhur plaçamız idi. Bütün rənglər gəldi, bitdi. Tolkaba belə sumaq rəngi qaldı. Dastavkamız var, çatdırılma 130 manat. xidmətimiz bəlli 42-dən ünvanlara, 48-ə kimi. rayonlara poçt vasitəsilə. 42-dən 48-ə kimi. Əhmədlidə də var mı bu dəstlərdən? 20 manat. Bilmirik də qurban olum. Hal-hazırda Nərmanovdur. Çəkin, atın bütün hansı filiala yaxınsınızsa ora məlumat verərlər. Bax bunun hal-hazır korişivisi də var. Düzdür, qarası zadı, rənglər çox olub, bitib, göygü zadı. Sumaq rəngidir. 42-dən 48-ə kimi 120 manat. 120 manat. Bu şedevr bir dənə qaldı. 42, 180 manata. Ukavo, nə deyir? Mədə küçültmə. Sonra nə deyirlər? Yığdırır. Ekranı bəyənək, paylaşaq, zəhmət olmasa. Nə deyirlər ona? Bədən şəkilləndirmə. Hə, Nüka? Bəli. Sonra nə adı var bu? Ziyafət geyimlərimiz Nurayna xanım, inşaatçılar filialımızdadır. Nura, Məhərrəm ayından sonra görüşəcəm sizinlə. Dəstlərimiz də Buna ziyafətlər bax, oradadır. Platiya bax, platiya bax. Bu bir sənədir. İzyuminkadır. Vallah, bu şedevrallı bir haqqı hesabdır. 180 manata. Amma Nərmanovda məndə tək 42 qalıb. İndi bizim maşallah 5 dənə filial var. Anyuka bir də dvijeniya eləyər o birisi. Aygün xanım yazıb canlarım, mən buradayam, baxıb zövq alıram, can var olasınız. Sovetski Aygün Bəli, xanım. bəli, bəli. Can, can, Allah süvar eləsin Aygün xanım. Bilirsiniz də mənim üçün dua hər gün bir dənə duam var ha. O deyir, sənin üçün dua edirəm. Mə salamatçılığım üçün bir dənə dualar oxuyur ki, gəl görəsən. Bax bu da. Anyuka, qəşəng paltardır Qəşəng, ya. bəli. Super paltardır. 200 manata. Təqdimatda sən birincisən. Şairə Səadət xanım yazıbdı. O, o, Şairə Səadət biləsən kimdir? Nuruşun dögünən ürəyi Kubinka Səadət. Salam Səadət can necəsən? Küsmüşəm ha səndən yaman. Səni bağışlayıram bir dənə mömiyə xatir. Salam Bir qızlar, dənə Nuruşuma maması var. sobu salamlar. Aleyküm Həci. Bizim Həci. Can, Allah sübar etsin. Sadət can, bir dənə mömiyə görə səni bağışlayaram. Əleyki salam, bütün salam yollayanlar. Bunda bir dənə buna bax. Aha, Bu bir də gördün? gördük. Karat brilliant bijuteriyası. Həci xanım. Allah var eləsin. Hə, Həci, mən görsən necə? Bəli. Belə adamam. Allah sübar eləsin. Ekranı bəyənək, paylaşaq, zəhmət olmasa. Bax bu da məşhur Zarin firmasıdır. Orijinal malın orijinalı deyə özü. Rassetka da bax, rassetkadır. Gözəl butik Sumqayıtdan, Təranədən salamlar. Tərənnüm müəllimə necəsiz? Mənim əzizim, mənim dögünən ürəyim, yeganə xanımın, bir də Xonça, Jasmin var ki, Sumqayıtda. Hamını xoşbəxt eləyirlər, vallah. Bir də buna bax. Tərənnüm müəllimə darıxmışam az üçün, amma küsmüşəm. Ziyafətlər xanımlar, inşaatçılar filialımızdadır. Bir də eksklüzivli kostyuma bax, sala kostyuma bax. İkinizə də hər sübh namazında dua edirəm. Aygün xanım yazıbdı. Gözəl, gözəl. Allah sizi var eləsin. Bax hələ Allah insanların dualarınızı duası qəbul bizi eləsin. pis gözlərdən qoruyan. Bəli, Yoxsa bizi bəli. çoxdan çatlaq patlar qoymuşlar Allah qırağa. var eləsin Göz sizi. nəzər bizi yığıb sürmüşdü. 42-dən 48-ə kimi Nə 145 xoş bizə ki, manata. biz üçün də dua eləyirlər. Quran Bəli. haqqı. Vallah bəzi gözə insan bir də gözə elə bir də hadisədən keçir, o durur deyirsən ayağa dilləri anın namazı istəydi ya. Düzdür. Bax gözə bax belə insanlar da bizim üçün namazı yoxsa o qədər bədniyabət insanlar var. O qədər gözü götürməyən insanlar var. Belə insanlar çox olsun inşallah həyatımızda. Hə, vallah mən narazı deyiləm. Mən Min şükür. narazı deyiləm. Mən o qədər dua eləyən var ki, Quran haqqı. Ekranı bəyənək, Bax, bax, bir də paylaşaq, paltara zəhmət bax, bir də olmasa. kostyuma bax. Bu bilsən nədir? Matanı kostyumudur da. Kilolu, hündür, simpatiçnaya, takay misistaya. Bax. Göstərişli Çox qəşəng. kostyumdur ya. Bunu anca belə. Upitanı xanım. Təqdimatımız Nərmanov filialıdır. Canlımız Bu yaddaşda bəbərəm də saxlanılacaq. Hər bir 40 manata. geyimi skrin edib WhatsApp atıb Və daha keşke ətraflı qurban məlumat olum, ala mən bilərsiniz. çəkir, siz çəkmir. Bu bir də kamera tutmaq 1000 manat deyə. Bax. Düşmürsünüz, narahat 150 olmayın. manata kostyuma bax. Bahalı sumağın rəngdə. Bu bir də ştapeli var. Göstər də qurban olum. Bir iki də dostlarımın dükanından başqa. Düşmürsünüz, narahat olmayın. Düşmürsünüz, məni çəkin. Neçəyədir 1000 manat qiymətini kostyum alacaq. deyərsiz? 150 manat. Bax bu kostyum, bu şerebriyonu. Bir iki də dostlarım ha. Şey, həqiqətən dostlarımdan başqa, iki də, üç də dost dükanlarından başqa ikinci bir də dükanda yoxdur. Bax, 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 bax. Bir də arada gülürsə mənə də. Buna bax. Təki şiroki brüki. Amma boy buxun da qurban Bəli, olum. bəli, bəli. Belə. Hay can. Can. Anyuka, mənim dostlarım yoxdur. Aa, Anyuka, Cəfcəf salam verdi, qaçdı. Buradadır, yox, amma yazmır heç. Cəfcəf yazdı, qaçdı. Bir də revni söhbət elədi, getdi, eləmi? Cəfcəf. Ola bilər yazılar düşməsin, yenidən yazın ki, baxaq, məlumat Bir verək. də kostyuma bax. Mən bunları göstərmirəm. Ki, baba dükana girirsiniz ha. Şükürlər olsun Allaha. Vallah min şükür olsun. Bax, görürsən? Axşamınız xeyir olsun. Anyuka, Nyuka, axşamınız xeyir. Marka. Oo, Nuruşun dögünən ürəyi. Mətiş, Mətiş necəsən? Ana, gözəl. Mətiş- Yazıb yox, ürək burdayam. Cəfcəf burdadır. Aa, Cəfcəf, Cəfcəf. Getmə gözümdən, gedərəm özümdən. Bir dənə kostyuma bax. Bir dənə kostyuma bax. Salam ürək, Nuruşum və Anyuka, salam. Axşamınız 255 xeyir. Maşallah. Görsən, gözü. Aa. Mən vallahi hər an şükür edirəm Allaha ki, bax bizim məhəbbətimizi bu insanlara, bu bəndələrin Bəli, qəlbinə bəli, salıb. bəli. Razısan? Ay, Bəli. bilirsən də. Nə xoş Nə bizə. qədər insan gəlir bura. Əlimi, söyle özü kimlər, belə samballı. Baxıram o insana, o qadınlara ki, hamımıza buradan salamı yedirirlər. Vallah niski paklon. Baxıram ki, bu adam hələ-mələm adama baxmaz. Hələ-mələm telefonu əlinə alıb hansısa canlıya girib 40 dəqiqə, 50 dəqiqə oturmaz. Правильно? Amma çikkinə, pikkinə qədər bizə deyirlər. O qədər xoşdur. Allah hər birinizi var eləsin. Allah gözünüzə Yazıbdı, sən necəsən Nuruş bibi yazıbdı. Hə, şükür, şükür Allaha. Salam. Sağam. Əlim ayağım işləyir, nəfəs alıram. Şükür Allahın böyüklüyünə. Hə, bir dənə buna bax. Bu da bilsən nədir? Anyuka. Anyuka bu bilsən nədir? Bax, Figaro pəncə, qısa pəncə idi də. İyun o takar, kotay. Se. Bunu bayaq da oxuya bilmədim. Cəfcəf nə yazıbsa. Oxu da qurban ol. Se, Cəfcəf. ser çamın kliması burada. Hara gedim? Serçamı. Aha. Ə. Biraz Azərbaycancam zəif olduğuna görə Nə deyirsən? qoca ətindən Nuruşa Can, salamlar. qurban olaram. Bax görsən, mən nə xoşam. Salam. Bildin kimdir? İndi bildim hə, bayaq Ki? yazmışdı xanım. Qucaqla mal alan qoça Bildim, üstündə bildim, olur. hə, bildim. Allah sıvar eləsin. Ah, Cəfcəf. Serça klapanı işləyir ha. Xanım yazıb gözəl xanım çox danışma paltarları göstər, səbrim gəlmir. Səbrin gəlmir, mən bax. Qoy da, qoy əzizlərimlə. Bu dünya Maşallah. malıdır da. 190 manat. Bəli, bəli, can. Vəssalam. Vəssalam. Təqdimat Nərmanov filialıdır, Təbriz küçəsi 85. Yaxşı, da danışmayacağım sizinlə. 200 qısa manat buna, buna bax. Baxaq. Super paltardır ya, super. Bütün qornu xustallarla görsən. Bax giymir də, qara qura giymir. Bezir bir dənə rəngdən bezir. Bax gələ. Siz ürəksiz, can çox sağ olun, minnətdarıq. Deməyəcəm heç nə daha. Orada Novruz çox səbirlə müştəri qarşılayırsınız. Novruzova yazıbdı. Уважаемый Novruzova. Yazıb Cevçaf ki, deyirəm ki, ürəyimin kondisioneri Nuruşdur. Can necə? Belə deyir, belə deyir, mən oxuya bilmirəm də onu. Can Cevçaf, Allah sənə var elə. Mən ürəyim deyə. Salam, salam. Baba paltara bax. Göstər də, göstər. Ekranı İki dənə bəyənək, yüzlükə göstər ki, bu paylaşaq, xartana zəhmət olmasa. çeşid. Nuruşdan başqa kimdəsə var. Heç o birisi Nərgizlərdə yoxdur. Razısan? Çox. Düşdü qarpışma. Düşdü qarpışma. Ana. Xonça Jasminlə salamlar, Sumqayıtdan. Salam, baba. Xonca Jasmin. Gündəlik yay donlarınız varmı? Aa, hamısı yay donu. Ana, qış donu var. Yeganə xanım necəsiz? Mənim əzizim, dəyər verdiyim insan. Vallah. İnşallah məhərrəmlik çıxandan sonra bütün Sumqayıt əhli gedin Xonça, Nuruşdan sonra inşaatçılardan paltar ala bilmirəm. Nuruş kimi satan yoxdur. Jasmin Xon Allah subhanə eləsin. Çox Gəl sağ olun. Nərmanovada. Jasmin Xonça Sumqayıt. Hə də gəl Nərmanovada. Hə? Hə də gəl Nərman. Köhnə un vermağın ikinci mərtəbəsi bilsən nədir? Allah sənə ballı da qismət etsin. Düzdür, Çox sağ uşaq ol. da olsa Hə də gəl Nərmanovada. 130 manat. Xonçadan danışıram. Bir də uçdun hara. Hə də gəl ana ala bilmirsən. Ana gəl Nərmanov. Ana bir də paltara bax 150 manata. Neçə dan yox? Qəşəng, super. Super, bu bir sənədir. Canım siz çox sağ olun. Kətan şalvar kofta göstərərsiz, Baş zəhmət üstə, olmasa. bax bu da Açılır. Bu da açılır, Buyur. bağlanır. Ekranı bəyənək, paylaşaq xanımlar. Bu bildiğin piyano silsiləsindən 100 manat. Bax bu da marka Problem məşhur oldu. ya. Bəli. Belə pıtıq mıtıq adam. Nərmanovu tapa bilmirəm. Niyə Təran xanım asan yerdəyik? Təbriz küçəsi 85 Köhnə Çapayev də deyirlər. Bir 051 741 0009. Nərmanov Deyin konum ataq sizə də, gəlin. Nərmanov territoriyasına gəl, qalan mənlikdir. Bax 100 manata material bir sənə. Allah bütün subaylara qismət eləsin. Amin. Çox sağ olun. Amin. 75 Rəqəminiz yazıb səbrim çatmır, tez-tez göstərin. 55 Salam manatlıq aleyküm, paltarlar sağ olun, necəsiniz? istəyirlər baxmaq. Təqdimat Nərmanov Gəlsin filialıdır. 50 dəfə paltar soyunub geyinir sizə. Yetim işçinin səbri çatır. Ana. 75 manata necədir? Nə olur? Qəşəng, super, əla. Allah heç. Gələcəm inşallah. Məcburam. Oğlumun toyu olacaq inşallah. Təran xanım yazıbdı. Hər Ziyafətlərimiz olmağı inşaatçılardadır. Hər Yenə işlər də buraya sizi mən hara- həll eləyəcəm, narahat Hə. olma. Bax, 25 manata heç nəyimiz yoxdur. 130 manata super 30 paltar. manata var geyimlərimiz, bir neçə seçilmiş geyimləri var. Bax, bu da videomu saxlayaq olsun. Neyi bəgənsiniz? 120 manata. Ölçülər 42-dən 48-ə. Bax, belə şedevrlər də var ha. Anyuka. Anyuka, Bu da belə qəşəng şedevrlər dəstə. də var ha. Ən sevilən dəstəmiz. Səploşvinlaya. Rəngləri də mövcuddur. Qarası, kariçivisi, sortu, sort sortu. Bəli, bəli, Amma bəli. bu rəng, Əla. в общем, ən belə yaxşı bərk gedən yerə onu alırsınız ki, qara-qura istəmirəm. Bax, bu da, bu neçə idi? Yadımda deyil. 100 manat. 100 manata. Ya bir dənə al, misli buna bax, bu bir sənə filfilə. Qəşəng. İzləyicimiz yazıb yaşılın qarası neçəyədir? Yaşıl neçə olursa qurban sizə qarası da elə olur da 220 manat. Bir dənə süzə qəşəng adam var da belə şey geyinir bax. 150 manat. Ürəyi gedir. Bir də o dövrdə ağ-qara geyinir. Правильно, Anyuka? Bəli, bəli. Bax bu da belə udlinёnное платье, amma adamı çox arıq Sadə göstərir. nömrəmiz 051 44, 745 46 belə giyinər, gözün o qədər incə görür. Bəli, bəli. Qiyməti 150 manat, 42-dən 50-yə kimi. 42-dən 48-ə kimi, 160 manata, bax bu da. Xanım var da tipi budur. Ağlı qaralı. Qaralı, ağlı. Ağlı. Правильно? Hı. Ha, yaxşı. Ты со мной соглашаешься, да по-любому. Anyuka, bu kostyumu Aynur, yox, Aynur yox. Anyuka promokoduna kim gəlsə, bir dənə yüzlükə, həncərdir. Qəşəng. Krutoy kostyum değil mi? Əla. Modnitsa, modelnitsa. Buna bax. Taki vitişkalı şiroki brükası. Bir dənə də şey, krutoy pambıq köynəyi. Videomu saxlanət olacaq 100 manata. Bax bu cürlə kostyum. Son bir dənə 44 qaldı. Çox baqat bir dənə kostyumdur. 150 manata kostyuma bax. O bir də broşuna bax. Что? Heç bir şey. Bunlarda bir dənə material var ki, baqat kostyumdur, dayı Belə ver də mən nə olar ona. Adam var ki, tipajı belədir. Anyuka bunu cümlə cahandan eləyir. Qara platyalar göstərə bilərsinizmi? Ana heç bilmirəm. Böyük ölçü ağ maykalar var sizdə. Neçəyədir? 200 manata buna bax, bu bilir düzdür. Axşamınız Bu- xeyir olsun, Bu axşamınız əcib xeyir. aləmdir ya. Bu rükası üstündən də bax bu qırğın bir şey. Bəli. Bu yeni gəldi. Buna firma yeni nəfəs verdi. Hamıya salamlar, bizdən də salamlar. Aleykümselam. TikTok'da nə qədər izləyicim var? 91. TikTok'da, Məsələn, Amir bəy Instagram'da, gəlsəydi, hə? Instagram'da. 33. İkisini də bərbad eləmisən. ya. Yox, nəsə problem var. Ekranı bəyənək, paylaşaq, zəhmət olmasa. Bu da bilirsən, bax bunun qarası da gəldi. Bu da qırğın bir şeydir. Gəlin xanım, gəlin can. Nə vaxt Düz istəsəz necə bir gəlin. şeydir. Nə qəşəngdir bu. Sağ ol da, da. Bunlarla biz satmırıq. Qəşəngdir. Bu bilirsən necədir. Anika gəl buraya, gəl buraya bu gözəlliyini göstərim. Bu bilirsən necədir. Da, Çox da, da, təşəkkür da. edirik, minnətdarıq can. Bax ana o takar. Həm gündəlik, həm toyluq geyimlər. Düzdür, bu bu Ay, nə düşür qəşəng. aşağı. Qalmırsınız Çox çöldə. qəşəngdir də o. Açıq saçıq şeylər. Superdir də. Hə. Belə. Ziyafətlər inşaatçılar filialımızda. Əndrabazı şeylər O səndə. arxası möhtəşəmdir də. Çox qəşəng. Sən Nərgizdə işləyirsən, nə şeydə işləmirsən. Təqdimat Nərmanov filialıdır. Təbriz 100 küçəsi manat. 85. Qarası da var. O belə qalubinkisi də var. Qarası da var hətta. Hətta qarası da var. Gedək gəl göstərəcəm qara dincə. Bəli. Üstü çıxır. Neyna Nuruş fikrə Nuruşu tez-tez fikrə salıram da mən o cümlələrlə. baxıram ki, ay Allah, pərverdigar aləmə gör mən kimlərlə işləyirəm. Gör nə gözəldir. Bax, bunu dünənə gördüm, Qusarda xanıma satdım. O qədər ədəbli xanım idi. Aha. Super bir dənə. Bu hamımızın sevimlisi. Bu qədər vıbır. Bakı şəhərində heç kimdə yoxdur. Nuruşdan başqa. Heç o birisi Nərgizlərdə də axtarma. Belə. Elə bir çıxır. 145 manata. 145 manat. Nə var? Dostun yoxdur Nərgiz ziyafət. Gələr inşallah. Hə. Hə. Təqdimat Nərmanov filialı Təbriz küçəsi O qədər 85. gözəldir paltardır vallahi. Çox O qədər qəşəngdir. begərəm bunu. Nərgiz butikın Narimanov filialıdır. Təbriz küçəsi 85. Əlaqə nömrəmiz 051 741 00 09. Kətan şalvarımız var. Çapayev küçəsidir. Buna bax, bu da bildik. Bu biraz Nə qəşəngdir bu da. bu bir sənə satdım. Bu super. Bax bunu kim geyinir? Bu bilinmir də bax bax. Pencəyin bir klapanı. Burada aşağıda rüşka, paltarda hər şey var da. Nə Bax istəsəz bir var. dənə qolu yoxdur, amma bir dənə qolu, qolu bax belə şiltə şiltə. O, brilliant lokada deyir. Buyur ki, превращается в элегантные шорты. Bunda elegantный xaqqı hesabdır da. Aha. Hə, müxtəsər. Başlayın da nə qədər danışırsınız? 135 manat. Salam xanımlar, rubaşkalarınız varmı? Var, bəli. Hə, var. Nə göstərəcəm? 150 Yenidən manat. yazın. Hə, Paltara baş bax. üstə kətan şalvar göstəriləcək. Kokteylini, paltara bax, qurban olum. 150 manat. Bax, söz verirsən də şey olar xanımlara. Kətan paltar ucu bağlayırıq tez şalvara. Bax, o qədər belə. Salam. Plasiyalar var ki, 140 manata. Qəşəng, bayır, Qəşəng. uca. Yüngül məclislər, nə bilim özünüz bilirsiniz. də. Ekranı bəyənək, paylaşaq, zəhmət olmasa. Vallahi özünüz bilirsiniz. Bax, bu seriyamdan bir dənə qaldı. Nə üçün biz düşmüşük 90 nəfər TikTokda? 200 neçədir? 250 nəfər nə gedirdi Mən yenə. neçəydi? 200 neçə idi? 240 Hə. dünən. Bunlar Düşdü. da Ha, yox. Olar. Bəlkə Hə, yaxşı. iftarda da ola bilər. Yox, ekran bəyənməsi lazımdır, paylaşım lazımdır. İzləyicilərdən O onu. tək Əziz tək dəyərli izləyicilərimiz, TikTokerlər, Aha. TikTok izləyicilərimiz, deyin biz də sizin qulluğunuzda yox. Bizə biraz moral verin, biraz Bəli, ekranı stimul verin, bəyənin, paylaşın. Mən də bir dəqiqə tez-tez qeyd edirik, amma nəsə passivdir. Hə. Nəsə passivdir. 200 manat izləyicilərimiz. kostyuma bax. Amma bu gəldi, bitdi də. Bir dənə 44-ü qaldı. Super bir Sport dənə gündəliklər kostyumdur. göstərərsiz, baş üstə göstərərik. Ha, onda belə çıxır ki, beje burada ya. Aha. Hə, nə yəni. Bax bu da qəşəng bir dənə qab, çox qabiliyyətli plazadır. Qəşəng. ya. Əla. Original bir dənə Super. plazadır. Ağır, xanım xatın tipajdır. Parişisi da var, qarası da var. 145 manat. Videosumuz. Nədir? Ayyu xanım yazıb Nuruşum, bir də elə demə Anyukama. Nə dedim mən Nə sənə? dedi? Nə dedim Nə sənə? oldu, kim deyir? Ayyu xanım yazıbdı. Bundan əvvəl Nə sən əvvəlki deyir? göstərin kariçimini baş üstə Nə deyir, göstərərik. qurban olum? Deyir bir də elə demə Anyukaya. Nə dedin? Bax. 100 manata super plazadır ya. Hı, Super. Qəşəng, əla. Xanımlar, çatdırılma xidmətimiz də var rayonlara poçt vasitəsilə. Şəhər içi ünvanlarınıza birbaşa kuryer vasitəsilə. 42-dən 48-ə kimi super bir dənə Bəli, plazadır. bəli, bəli. Toy, nişan, nə bilim, məhərrəmdən sonra nə özünüz bilirsiniz. Bax belə bu plata ömür boyu şifaniyerdə nujnaya veş. Bəli. Nə moda düşmür, nə bitdən düşmür, düzdür? Bəli. Bax PMO gəlsiniz plataya, çıxart 10 il şifaniyerdən geyin. Böyük endirimlə 75 manat. Yoxsa düz demədim qiyməti. İndir 75-ə düşdü o. Super. Dedim də. Təqdimat Nərmanov filialıdır. Təbriz küçəsi 85. A, gəlin aparın 75. 051 741 0009. Bax, Aluş firması, bu bilsən nədir? İzюminkafda. Bax, gecə ziyafətlər üçün, nə bilim, axşam o qədər adiyyətsiz. Türkündür yazıb xanım. Yox, İstanbulun da ana. Bəli. Turetskidir də, qurban olum. ADM, hamısı məşhur, məşhur. Bax bu da super bir düzdən Bu da hansı qəşəng model. parçadır. 42-dən 48-ə kimi. Bu da böyük endirimlə 270 manatdan 150 manata. Bütün ölçülər. Ekranı Bəli. bəyənək, paylaşaq, zəhmət Karışımsı da olmasa. var, qurban su qarası da var. Gələ bax, qarası da var. 42-dən 50-yə kimi, 48-ə kimi, yox 50-yə kimi bunun ölçüləri var. Endirimlə 150 manat. Ekranı bəyənək, Bu paylaşaq. bir də məşdaqalı xanıma satdım, yadında idi. Nərdaran ilə məşdaqa burada. O qədər qabiliyyətli. Oğlunun xeyir işini alırdı mən. Nə etsə, çox qəşəng. Bir də əyində qalmaq qalır ki, gəl görəsən. 42-dən 48-ə kimi 190 manat. Amma bunların endirimləri də var da. Bəli, bəli. Videomu saxlanaq olacaq. Bu da bayaq çox bəyəndim ha. Təqdimatımız Nərmanov filialıdır. 100 manat platiya var. Bax kimin fiqurası pozvalyat eləyir? Bəli. Okey, eləyir. Bax şifon, qəşəng. Pritalinli 90-60. Hə, 90. Bu da V-obrazlı yaxa ilə. Bax paltarda artıq heç nə yoxdur. Tək qoymuşum da Milyon onu. model. Aygün xanım yazıb ki, o vaxt da deyirdi gör mən kimlə işləyirəm. Sonra bir müddət qalmışdı tək. Sonra qalmışdı. Nə gətirirdin mənə? Alça? Nə yaxşı demirsən? Mhm. Təqdimat Nərmanov filialı. Allah təkdir. Təbriz küçəsi 85. Əlaqə nömrəmiz İndiki 051 dövrdə- 741 0009. İndiki dövrdə tək olmaq eşelonla olmaqdan yaxşıdır. Hə. Bax. İndi bu nə idi ki? Hə? İndi bu nə idi? Hələ belə də bu 110 manat. Buna bax, sağla bu da saldı endirmə ya. Bu da bax 60 ölçüsünə bax. Buyurun, baxın. Super dvoykadır, qabiliyyətli. 60 50, 52, 54, 56, 58, 60 ölçü 110 manat. Bax qabiliyyətli. Dvoykası da Gülnar. çıxır. Sonra bax Gülnar. buna bir dənə 40, 46 qaldı. 150 manat tutasan. buna bax. Amma bax qat vecdə. İpək bədəni yığır, ha, oturur bir dəqiqə qəşəng ki, gəl gəzə. Bir dənə də bu belə üstünə haqqı hesab. Bir dənə 46 ölçüsü qaldı. Qiyməti 150 manat. Sağ ol uşağım, yox, yarısıdır. Başqa heç nə göstərmir. Sən Bax bunlar da bir dənə çöndər bu tərəfə. Bax bunlar da uje finish bitdi də. 3-5 dənə qalıb ya qalmayıbsa 40 manata. Bax buna sıra gün 40 manat start verdi. Maşallah Aha. olsun. Allah hər birinizə min əvəzini versin. Bucaqla. Bəli, bəli. Baba bucaqla. Nə qaldısa rəngi də bax budur. Yaşılı, sımısı islanmamış xına, bir də gölgə. 56 ölçüyə kimi gəl istə məndən verim. Bax, qarası, karışıvısı. Karışıvısı bir dənə də islanmamış xına rəngi. 40 manata. Əziz dəyərli izləyicimiz.